Salam değerli vətənsevərlər. Salam əziz ləyaqət daşıyıcıları. Salam vətəndaşlıq mövqeyi götürüb, vətəndaşlıq mövqeyi göstərib, bütün çətinliklərə baxmayaraq bura gələn insanlar, eşq olsun sizə. Dəyərli dostlar, burada qeyd olundu, mitingimizin, müxalifətin birgə mitinginin səbəblərindən biri də ölkə rəhbəri tərəfindən oğurluq, gizli, xalqdan xəbərsiz seçki qərarı verməsidir. Biz buradan həmin seçki qərarının oğurluq, gizli və qəfil olduğun Azərbaycan xalqına, dünyaya çatdırmaq üçün buradayıq. Biz bu seçkinin durdurmalısını tələb edirik. Bu seçki durdurulmalıdır. Niyə? 100 il bundan əvvəl müsavatçı babalarımız Azərbaycana cümhuriyyət gətirəndə, Azərbaycan dövləti quranda, bugünkü Ermənistan Azərbaycanın ardıcan qaçaraq Batumiyə sülh danışıqlarına ərazi bölgüsünə getmək üçün tələm-tələsik dövlət elan eləmişdi. Onda Ermənistan Azərbaycanın dalıcan sürünürdü. İndi isə Ermənistanda parlamentli respublika qurulan ərəfəsində Azərbaycan hakimiyyəti Azərbaycan xalqının və dövlətinin maraqlarına ziddi olaraq ölkədə məsuliyyətsiz qərarlar verməklə öz hakimiyyətlərinin ömrünü növbəti dəfə uzatmaq istəyirlər. Biz Azərbaycan xalqının bu hakimiyyətin göstərmək istədiyi kimi olmadığını, qürurlu olduğunu, ləyaqətli olduğunu göstərmək üçün buradayıq. Bu çətinliklərlə, bu zülümlə, bu işgəncələrlə Azərbaycan hakimiyyəti ilə üz-üzə qalan sizlərə bir daha Müsavat Partiyası adından, Azərbaycan Xalq Cəbhəsi adından, Milli Şura adından təşəkkür edirəm. Değerli vətənsevərlər, əziz bacı və qardaşlar, atalar və analar, bu hakimiyyət 100 il əvvəl bizim əldə etdiyimiz, qazandığımız cümhuriyyət dəyərlərinə hörmət etmir bu öz yerində. Bunu görmək üçün Azərbaycan istiqlalını qazanmış insanlara bu hakimiyyətin münasibəti ortadadır. Azərbaycan Xalq Hərəkatının iştirakçısı olan burada çoxunuz həmin hərəkatın iştirakçısız. Sizə olan yuxarıdan aşağı münasibət Azərbaycan hakimiyyətinin Azərbaycan xalqına və dövlətinin keçmişinə göstərdiyi münasibətdir. Bu hakimiyyət heç Azərbaycan xalqının və dövlətinin gələcəyinə də xoş baxmır. Heç pozitiv bir addım atmır. Bunu görmək üçün Azərbaycanın yeni doğulan körpələrinə verilən cüzi muavinəti də görəmək kifayətdir ki, bu xalqın haqqında, gələcək haqqında bu hakimiyyətin nə istədiyini, nə düşündüyünü görək. Dəyərli miting iştirakçıları, əziz dostlar, Əli bəy burada qeyd elədi, bütün təzyiq və təqiblər miting gününə qədər davam edib, hətta bu saatlarda davam edib. Bizim 14 rayon təşkilatının fəalları bizim çağırışımıza səs verib bura gəlmək istəyən rayonlardan mitingə gəlməyə insanlara icazə verməyiblər, imkan verməyiblər. Onları avtovağzallarda və digər yerlərdə saxlayıblar. Məhəmin rayonların buradan adını çəkirəm. Xaçmaz, Siyəzən, Cəllabad, Səliyam, Bərdə, Yevlaq, Göyçay, Şirvan və Beləsvar müsavatçılarının bir qisminin bura gəlməsinə imkan verməyiblər. Bu nəyi göstərir? Bu onu göstərir ki, Azərbaycan müxalifətinin birgə mitinginin davamlı və güclü olmasından Azərbaycan hakimiyyəti narahatdır və qorxur. Azərbaycan hakimiyyəti görür
Azərbaycan müxalifətinin içinə saldığı emisarlara, Azərbaycan müxalifətinin içində saldığı ayrı seçkiliyə baxmayaraq Azərbaycan müxalifəti Azərbaycan xalqının və dövlətinin qürurunu qorumaq üçün lazım olan yerdə, lazım olan anda bir yerdədir. Budur ki, bir birlik Azərbaycan hakimiyyətində bir mesajdır. Azərbaycanda bu seçkilər dərhal durdurulmalıdır. Azərbaycanda referendum elan edilməli. Azərbaycan parlamentli respublika sisteminə keçmək üçün xalq səs verməsi keçirilməlidir və erkən prezident seçkiləri yox, erkən parlament seçkiləri keçirilməlidir. Bu vətən bizimdir, bizim olacaq.